kaldır hani aslında. Tosagar martın tosagız kilça yedir. Aburmek martın kim tosagar ve... Bir hamar mer es iravicakna. Sülf, əminamanlıq, dinçlik, sağlamlıq. Əsas odur. Əminamanlıq. Başqa heç bir şey. Ən vacib şey bizə elə bir təsəvvürlə ki, azadlıq bizi üçün elə bir ən vacib şey oldu da yani. Əsas qazilərimiz maaşlar artsın. Əskərlərə, yaralılara, şəhidin ailələrinə ilk öncə onlara dəstək olsunlar, kömək olsunlar, problemləri varsa həll olunsun, qalan hər şey ondan sonra yaxşı olacaq. Müharibədən sonra məncə ən vacib şey insanların müharibədən sonraki vəziyyətə başa düşməyi və özlərini və psixoloji olaraq müharibədən sonraki dövrə hazırlamaqlarıdır. Müharibədə mənim oğlum da əskərdir. Ən birinci sevincəli oldu ki, müharibədən qalib gəldik. Belə də ki, bundan sonra istəyərdim ki, cavanlarımız rahat yaşasın, dünyamız salamat olsun. Sömək üçün əsası odur. Oğlumu evləndirmək istəyirəm. Birincisi, şəhidlərimizlə, qazilərimizin ailəsinin razı olmağıdır. Dövlətimizdən, bizdən, vətəndaşlardan ən əsası odur. İkinci də, qədini bilək də, bu gündən qədini bilək. Çünki neçə illər bu həsrin çəkmişdik də bu günləri. 3 dənə rayonun taleyi. Yəni o 3 dənə rayonda alınsaydı, daha da gözəl olardı, daha yaxşı olardı. Yox, mən ona cavab tapamayacağım.